Moskvada bir neçə gün əvvəl istilik rekordu qeydə alınıb. Paytaxtda havanın hərarəti saat 12:00-a qədər 31,9 dərəcəyə qədər yüksəlib. Əvvəlki maksimum temperatur 1917-ci ildə qeydə alınıb və 31,8 dərəcə olub. Okinawa ayında Amerika Birleşmiş Ştatlarının qərbində istinin rekord səviyyə yüksəlməsi quraqlıq təhlükəsini dərinləşdirib. Təxminən 300 milyon hektarlı ekin sahəsi quruyub. Quraqlığın səbəb olduğu su qıtlığından bilavasitə təsirlənən adam sayı 94 milyondan yuxarıdır. Kanada son 84 ilin ən isti dövrünü yaşayır. Burada havanın hərarəti 46,6 dərəcəyə çatıb. Sonuncu belə anormal hava şəraiti 1937-ci ildə qeydə alınıb. İstiləşmənin insan həyatına təsiri iqlim qaçqınlarının sayını da artırır. Asiya qitəsinə baxaq. Bangladeşin Xarici İşlər Naziri Abul Kalam Abdulmomen iqlim dəyişikliyi nəticəsində didərgin düşmüş Bangladeşli iqlim qaçqınlarının sayının 10 milyonu keçdiyini bildirib. Hətta 2050-ci ilə qədər iqlim dəyişikliyi səbəbilə dəniz səviyyəsindəki artımın Bangladeş sahillərinin 17%-ni sular altına qoya və bu vəziyyətin 20 milyondan çox insanı ev eşiyindən edə biləcəyini söyləyib. Azərbaycanın işğaldan azad etdiyi ərazilərində uzun illər Ermənistan tərəfindən meşələrin kütləvi qırılması, su tutumu 560 milyon kub metr olan Sərsəng su anbarının suyunun qəsdən yay mövsümündə qarşısının kəsilməsi ilə 100 min hektardan artıq əkin sahəsinin suvarılmasında ciddi problemlər yaradıb ki, bu da aşağı Qarabağ bölgəsinin torpaqlarının eroziyasına və səhralaşmaya səbəb olub. Bu məsələlər də bölgə üçün istiləşmə yarada bilir. Çünki bu, yaşıllığın yox olmasıdır. İşğal zamanı ərazilərə nəzarət imkanı olması beynəlxalq konvensiyalar üzrə götürülən öhdəliklərin yerinə yetirilməsində çətinliklər yaradıb. Amma Qarabağın işğaldan azad edilməsi hazırda bu ərazilərin monitoringinə və ekosisteminin bərpasına başlamaq imkan yaradıb. Fauna və floranın yenidən qurulması işləri aparılır. NASA ilə Milli Okean və Atmosfer Administrasiyasının birgə hesabatlarına əsasən son 15 il ərzində planetin atmosferi, okeanları və torpaqları tərəfindən yığılmış istilik miqdarı 2 dəfə çoxalıb. Yer kürəsinin enerji disbalansı, yəni udulan günəş enerjisi ilə kosmosa yenidən əks olunan enerji arasındakı fərq 2005-ci ildən 2019-cu ilə kimi 2 dəfə daha güclü olub. Bu isə o deməkdir ki, planetdə temperatur artmaqda davam edəcək. Buzdaqların əriməsi daha da sürətlənəcək və dəniz səviyyəsi daha tez yüksələcək. Bütün bu faktorlar isə hava stabilliyinə və məhsul təsərrüfatına təsir edəcək. Peklərdən əldə olunmuş məlumatlardan istifadə edərək alimlər aşkar ediblər ki, yer kürəsi lazım olandan daha çox enerji əldə edir və bu da öz növbəsində planetin qızmasına səbəb olur. Bu, disbalansdan olan enerjinin 90% okeanın payına düşür. Okean temperaturunun yüksəlməsi isə oksidləşməyə gətirib çıxardır və balıqlar digər okean faunasına ciddi təsir göstərir. Disbalansın yerdə qalan 10% enerjisi isə atmosferdə yerləşir. Qlobal temperaturun yüksəlməsi ilə atmosferdə su buxarının miqdarı da yüksəlir. Bu isə planetdəki temperaturun daha da yüksəlməsinə səbəb olur. Qar örtükləri ilə dəniz buzlaqları günəş şüalarını təkrar olaraq kosmosa əks etdirən təbii faktorlardır. Lakin qlobal istiləşmə səbəbilə bu faktorların sayları da getdikcə azalır. Məsələn, qlobal istiləşmənin daha bir səbəblərindən biri də odur ki, Sakit Okean 2014-cü ildən 2021-ci ilin sonuna kimi istilik fazasında qalıb. Ani olaraq, soyuq fazadan uzun müddətli isti fazaya keçid səbəbilə okean üzərindəki buludların sayı azalıb. Bu isə növbəsində okeanın daha çox günəş şüası udmasına səbəb olub. Problem necə izah olunur? Həlli yolları necədir? Ümumilikdə isə dünyada bərpa olunan enerjinin payını artırmaq üçün qlobal təmiz enerji investisiyaları yaxın 30 ildə 12 trilyon dollara çatmalıdır. Çünki təmiz enerji transformasiyası iqlim dəyişikliyinə qarşı mübarizədə hərəkət verici qüvvə olaraq qalır. Məlumata görə, iqlim dəyişikliyi və qlobal istiləşmə ilə mübarizədə qazıntılarla əldə edilən enerji qaynaqlarının istifadəsini azaltmaq lazımdır. Enerji çevrilmə sektorunda istifadə olunan avadanlıqların istehsalı, tədarükü, daşınması və satışı strateji əhəmiyyətə malik olsa da, xüsusilə pandemiya zamanı texnoloji avadanlıqların istehsalı və nəqlində böyük problemlər yaranıb. Məsələn, ötən il bəzi investisiya və istehsal hədəfləri təxirə salınıb, xam maldan asılı olaraq qiymətlər artıb və əvvəlki stokda olan malların çatdırılması gecikib. Bu kimi problemlər isə enerji çevrilməsində problemlər yaradıb. Lakin istiləşmə ilə bağlı olaraq elektrik avtomobillərinə təşviq, bərpa olunan enerji mənbələrinin istifadə, yaşıllıqların artılması və s. istiləşmə ilə bağlı vəziyyəti müsbətə doğru dəyişə bilər. Mövzunu davam etdirəcəyik.